bağlanan Rusiya, Türkiyə monitorinq mərkəzidir. Qardaş Türkiyə isə buradadır və burada da olacaq. Bu fikir mətbuatı açıqlamasında Real Partiyasının sədri müavini Natiq Cəfərli deyib. Partiya rəsmisi Rusiya sülhməramlarının Azərbaycan ərazisini Qarabağı tərk etməsi prosesi ətrafında baş verənlərə diqqət çəkib. Dünya və regional mətbuatda Rusiya Azərbaycandan niyə belə tez və rahat çıxdı sualına cavab axtarır. Cavab sadə deyil, hətta bir xətt üzrə də deyil. Müxtəlif məsələlərin sintezindən doğur. Məncə, qlobal trendlərlə yanaşı Azərbaycan və Türkiyənin sinkron davranışı da burada həll edici olub. Birincisi, Azərbaycan Dövlət Televiziyası bir anons verərək həbsdə olan terrorçu separatçılardan böyük bir müsahibə aldığını elan etmişdi. Çox güman ki, separatçılar açıblar sandığı, döşüblər pambığı. İllərdir Kreml və ya Moskvanın Azərbaycana qarşı etdiklərini, separatizmə necə dəstək verdiklərini danışıblar. Sənədlərlə sübut olunmuş faktlar ortalığa qoyulub. Beləliklə, həmin müsahibə efirə getməsə də, əvəzində sülhməramlar ölkədən getməli oldu. Əgər bu şahmat gedişi rol oynayıbsa, bu məsələni düşünüb həyata keçirənlərə eşq olsun. İkincisi, Rusiya hərbçilərinin çıxmasına paralel olaraq Ağdamda yerləşən Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin də bağlandığı elan olundu. Mənə elə gəlir ki, Rusiya çıxmaq istəməsəydi, Türkiyə ilk olaraq elan edəcək ki, bu misiyaya artıq ehtiyac yoxdur, məsələ bitib və biz çıxırıqsa müqavilə şərtlərinə görə Ruslar da çıxmalıdır. Həmçinin hamımız bilirik ki, qardaş Türkiyə buradadır və burada da olacaq söhbət o mərkəzi tərk etməkdən gedir. Türkiyə belə bir açıqlama versəydi, o zaman nə olacaqdı? Bəli, faktiki olaraq Ruslar ən azı o mərkəzdən Türkiyənin təhkidi ilə çıxmalı olacaqdılar. Əvvəldə də qeyd etdiyim kimi səbəblər çoxdur, amma düşünürəm ki, bu iki amil Kremlin ani qərar verməsinə təsir edib.